Tədan 2 metr bölünsüniyə sürətlə hərəkətə başlarsa, digər tərəfdə maksimum neçə metr hündürliyə qalxa bilər? Sürtünmə nəzərə alınmır. Əlbəttə e, enerji itmir. Bu nöqtədə bu cismin enerjisi nədirsə, digər tərəfdə də enerjisi o qədər olmalı və biz burdakı bu h hündürlüyünü təyin etməliyik. İndi <coughs> cismin atılan anda nə enerjisi var? Həm kinetikə var, mv kvadrat bölü həm potensialı var bu necə çevrilməli? Sadəcə potensiala çevirmək, çünki burada dayanar deyir. Nöqtədə sürət sıfır olur. Bunun kütləsi 2 kq idi. Deməli yazıram 2 vur sürət 4, kvadratı 16 böl 2. Üstə gəl kütləsi 2 J10 vurulsun 4-ə bərabərdir kütlə 2 J10 vur h-a. E burada nə edir? 16 16 üstə deməli 80 eləyir 96. Bərabər digir maşa. Burdan h-ı alsaq olur 96 böl 20. Bu da nə edəcək? Deməli 4 tam 10.8 metr hündürlüyə qalxar. Cavablar B variantı 16-da. Axırıq 17 nömrəli suala. Eyni maddədən hazırlanmış şəkildəki x y kublarının göstərdiyi təzyiqlərin px böl py nisbətini tap. <coughs> İndi Təzyiq düsturu nə idi? P = F/S. F-in yerinə də MJ yazsaq, bu MJ/S. M-in yerinə ρV yazaram, olur ρVJ/S. İndi biz bunu kub üçün yazsaq, ρ vur kubun həcmi a³ -kub, vur J, kubun sahəsi a². a² də kub yətsə, deməli təzyiq düsturu kub üçün ρJ/a qalır. Deməli kubun təzyiqi kubun tili ilə mütənasibdir. O zaman P-nin P-girgan nisbəti x-ın tili 2a-dır y-nin telisi a'dır. Nisbət o zaman 2-yə bərabərdir. Doğru cavab 17-də olur. D variantı. <coughs> Baxırıq 18-ə. Difraksiya qəfəsinin periodu d olan 1-ci tərdib maksimumun uyğun meyl bucağının sinusi 1/2 olarsa, 1/2-dir. Qəfəs periodu 3-də az olan qəfəslə əvəz edilsə, 1-ci tərdib maksimumun meyl bucağının sinusunu tapın. Deməli maksimumlar şərti D sinus fi bərabərdir K lambdaya. Əvvəlcə biz buradan kafes periyodunu tapaq. D vurulsun. Sinus fi 2 də 1 bərabər. Deməli daha doğrusu kafes periyodu D olan Kafes periodu verilib. K-mız nə Birinci tertip. E, ee, lambdanı bilmirik. Vurulsun lambdaya. İndi buradan o zaman birinci halda deməli lambda neye bərabərdir? D bölü 2-yə. Bunu bir yadımıza saxladıq. indiyir ki əgər qəfəs periodu 3 dəfə az olan qəfəslə əvəz etsək, yəni d değildim indi d bölü 3 edib sinus fi-yə vururuq, bərabər olur birinci tərtib 1 bir vur lambda. -ya. Lambda da nə idi? d bölü 2. Düzdür mə? O zaman burdan d-lər getsə, sinus fi-ni alsa, sinus fi burdan 3 bölü 2 nisbətini vermiş olacaq. Cavab olur 18-də B variantı. O axırda 19-a 1 ayda 5 dəqiqə işləyən, işlədilən zaman 600 kilojul enerji sərf edən mətbəx mikserinin gücünü tapın. 1 ayda 5 dəqiqə işləyir. Bunu necə⩽ edə biləcəyik? P = W/t. Bu bizə gücü verir. 600 kilojul enerji sərf edib və 5 dəqiqə işdi. Bunu da saniyə çevirsək 300 saniyədir. 600-ü 300-ə bölsək 2 kilowattı vermiş olur. Doğru cevap olur B varyantı. 20'ye bakıyoruz. Sönmeyen harmonik rüksanın koordinatının zamanı. sönmeyen reks o demektir ki amplitudu değişmeyen olsun. Bak burada görsem E varyantında olanın amplitudu değişmeyen rüksü. Doğru cevap olur e, 20'de E varyantı. Ha üst üstten şey. sönen deyirmişe. Sönen. Bu sönmeyen. Bu sönmeyen. Sönen ise odur ki Zaman keçtikçe amplitudu kiçilen. Bak zaman keçtikçe görürsünüz. Amplitudu kiçilen D'de olan grafikti. D sönen rexlerdi. Doğru cevap Bir olur. Bir dönemden değil sualda değildir ki. Toplayıcı linza üzerine şekilde kimi mavi ışık şuası gönderildikler derdi. Linza da sonra K noktasından keçir. Işık şuasının X noktasından kesmesi için ne etmek lazım? Demeli bakın. Bu toplayıcı linzaya paralel gelen ışık da Düzdür mü? Baş optikoka paralel. Baş optik oka paralel gelen şu hardan kesir hemşe? Fokustan. Demek ki mavi ışık düştüğü zaman